Salam əziz dostlar. 3 stəgəl 1 həftəlik analitik verilişimizin növbəti efirində qarşınızdayıq. Daimi iştirakçıları məncə artıq təqdim eləməyə ehtiyac yoxdur. Bugünkü qonağımız iqtisadçı ekspert Elçin Rəşiddir. Elçin bəy, xoş gəlmisiniz. Çox sağ olun. Bugünkü verilişimizə iqtisadçını dəvət etdiyimizə görə yəqin ki hamınız başa düşdünüz ki, burada əsas müzakirə mövzusu məhz iqtisadi məsələlər olacaq. Hal-hazırda dünya iqtisadiyyatında böhran meyilləri müşahidə olunur. Hətta Amerika iqtisadiyyatının resesiyaya daxil olacağı gözləntiləri var. Yəni iqtisadi kiçilmə baş verəcək Amerika iqtisadiyyatında. Hamıya aydındır ki, Amerika iqtisadiyyatında böhran başlayanda bu bütün dünyaya təsir eləyir. Yəni buna misal kimi elə 2008-ci il maliyyə böhranını göstərə bilərik. Elçin bəy, siz bugün dünya iqtisadiyyatında, qlobal iqtisadiyyatda gedən prosesləri necə qiymətləndirirsiniz və bunun Azərbaycan iqtisadiyyatına təsirləri necə olacaq? Onsuz da yəni bizim iqtisadiyyatımız belə deyək, yaxşı vəziyyətdə deyildi. Azərbaycanda sosial iqtisadi problemlər getdikcə dərinləşir, xüsusən qiymət artımları gündəlik tempdə davam edir və bu da əhalini ən çox narahat edən məsələlərdən biridir. Və çox təəssüf ki, əhalinin də bu sosial durumunun yaxşılaşdırılması istiqamətində biz hökumətdən hansısa bir ciddi addımlar da müşahidə etmirik, görmürük. Siz bununla bağlı nə deyə bilərsiniz? Bu dünya iqtisadiyyatında ümumiyyətlə böhran olacaq mı? Bu indi təbii ki, bu barədə proqnozlar ikilidir. Bəziləri hesab edir ki, kiçik daralma olacaqdır, yəni artımda azalma olacaqdır. Digərləri hesab edir ki, bu böhrana çevriləcəkdir. Yəni ikinci bu deyək ki, bu bədbin ssenariyada Azərbaycanda xoşbəxtlikdən qeyri neft sektoru kiçikdir. Yəni biz xoşbəxtlikdən yoxsa dünya iqtisadiyyatına çox inteqrasiya ola bilməmiş ixracımız bazarına və bizim ixracımızın əsas elementi neftdir. Və neftin qiymətləri qalxır və uzun bir müddət də qalxmaz. Amma yəni, son iki gündə bir enlə biraz kiçik enim olub. Amma proqnozlar belədir ki, yüksək qalacaqdır. Xüsusən də deyək ki, Qazaxıstan neftinin deyək ki, ixracında olan məhdudiyyətlər, o cümlədən dünyanın digər ölkələrində, OPEC ölkələrində deyək ki, ümumi ixracın azalması və s. bunun fonunda qiymətlərin bir müddət aşağı olması göstərilir. Yəni, istənilən halda bizim ixracımızın, ixrac bazarımızın neftdən kənar dünyaya inteqrasiya olmaması, yəni bizim izolyasiya olmuş iqtisadiyyatımızın olması əvvəlki böhranda da bizə böhranın təsirlərini yumşatmışdı. Və biz daha çox ithal ölkəsi izah edə bilərik. Amma ikinci bunun effekti, bu qiymət effektidir. Demək, dünya bazarında bilirsiniz, həm konflikt səbəbindən, xüsusən də ərzaq məhsullarına olan qiymətlər artıbdır. Ərzaq məhsullarının inflyasiyası baş verib və ərzaqın inflyasiyası, yəni biz də idxal etdiyimiz bütün ərzaqın inflyasiyası həmin ona görə eyni qiymətdə həmin qədər artır. Və ərzaqın inflyasiyası həmişə yoxsul əhaliyə ilk növbədə dəyir. Çünki yoxsul əhalinin istehlak səbətinin daha çox hissəsi ərzaqdır. Digər əhaliyədə, deyək ki, onun faiz etibarilə ərzaqın payı nisbətən aşağıdır. Yəni bu hesab edir ki, bu dünyanın hər yerində, o cümlədən bizdə də bu mütləq bu sosial təsirini göstərməlidir və burada dövlət hansısa bir sosial alətlərdən istifadə edib ədalətli şəkildə sosial həssas qrupları qorumalıdır. Amma yəni qiymətlə artımın başqa inzibati yolları da var. Adətən bu inzibati yollar səbəbləridir demək istəyirsiniz. Yox, qiymət artımının qarşısını almaq üçün ona qarşı mübarizənin inzibati yolları var. Bu inzibati yollarla ehtiyatlı olmaq lazımdır. Çünki inzibati yollar adətən ölkənin istehsal potensialını azaldır. Yəni adətən bu cür dövlətin inzibati müdaxilələri, qiymətlərə inzibati müdaxilələri qiymət həm də iqtisadiyyatda siqnaldır. O istehlakçılara nəyi istehlak edib, nəyi çox istehlak edib, nəyi az istehlak etmək barədə siqnal verir. İstehsalçılara da nəyi çox istehsal edib, nəyi istehsal etməmək barədə siqnal verir. Onları təhrif edən də istehlakçı da, istehsalçı da təhrif olmuş davranışlar göstərir və nəticədə iqtisadiyyatın ümumi potensialı aşağı düşür. Yəni, quru süd tozu, hər halda o idxal olunur ölkəyə. Onun qiymətində artım olub mu? Çünki məsələn baxırsınız ki, süd məhsullarının çoxunda qiymət artımı var. İstər kəri yağında, istər yəni qiymətli artmayan məhsullar. Ərzaq məhsullarının o cümlədən quru süd, istər deyək ki, bu bitki yağı, o cümlədən əsas təbii ki, bu dənli bitkilər və bunların hamısı deyək ki, bu onların qiymətinin artması təbii ki, bir heyvandarlığa təsir edir. Çünki onların həm də yem bazasıdır. Heyvandarlığın qiyməti, ümumiyyətlə maya dəyərinin artması ətin və südün təsirinə təsir edir dünya bazarında. Və südün də təbii ki, qiymətinin artması bütün süd dəyər zəncirindən, onun içərisində çoxlu element var, bilirsiniz, süd dəyər zəncirində quru süddə daxil olmaqla. Və quru süd həm də bir çox məhsullar üçün xamla hesab olunur. Çünki onu idxal edib, ondan başqa məhsullar hazırlayırlar. Südün özündən öncə, quru süddən öncə. Hə, süd və süd məhsullarını, çox süd məhsullarını ondan düzəldib edirlər. Yəni o baxımdan dünya bazarında təbii ki, bunun qiyməti artmalıdır. Bizdə də bunun qiyməti artacaqdır.
Sadəcə bu ölkənin buna reaksiyası nə olmalıdır? Bax, bu əsas məsələdir ki, burada həm şiş yanmasın, həm yoxsullar əziyyət çəkməsin, həssas qruplar. Eyni zamanda da həddən çox qiymətlərə müdaxilə, yanlış müdaxilə etməklə istehsal sektorunu öldürməyək. Ümumiyyətlə, üzr istəyirəm, yəni bizdəki qiymət artımının sizcə təməl səbəbi dünya bazarındakı vəziyyətlə mi bağlıdır? Yoxsa bilavasitə Azərbaycan öz daxilinə qaynaqlanan səbəblər burada rol oynayır? Mən öz sualımı da əlavə edeyim. Bəli, gömrük prosedurları. Öz sualımı da əlavə edeyim. Məsələn, indi Rusiyanın, dünyanın bir çox ölkələri Rusiyanın ticarət əlaqələrini kəsildi, amma biz kəsməmişik. Hər halda deyə mən bildiyim qədər Rusiya, yoxsa Belarusiya olsun, onlar iri süd istehsalçılardan birisi sayılır. Yəni, belə baxanda onlarda qiymət düşməlidir, çünki tələbat azalıb, dünya onlardan alınmır. Amma biz alırıq, biz daha ucuz qiyməti onu ala bilmərik. Buna dair məlumatınız var mı? Bu, quru südə gəldikdə, quru süd elədir ki, o çox likvid məhsuldur digərlərinə nisbətən və o rahat şəkildə, hətta deyək ki, Avropa ölkələri Rusiyadan o məhsul almasa, Rusiya onu digər ölkəyə satacaqdır və Avropa ölkələri həmin ölkədən alacaqdır. Yəni, bu, qızla da belə sanksiyalar qoymuşdur və qızla qoyulan sanksiyalar çox effektsizdir. Çünki siz Avropa ölkəsi olaraq qızılı Rusiyadan almasanız, qızıl çox rahat neft deyil, qaz deyil, yəni infrastruktura ehtiyacı yoxdur. Çox rahat daşıla bilən məhsuldur. Digər bir ölkəyə daşınır və digər ölkədə yəni eyni qiymətə, çünki qızılın qiyməti hər yerdə eynidir. Çox bəlkə orada cüzi qiymət kimisə orada şantaj edib qiymətdə 1% aşağı sala bilər. Yəni eyni qiymətə bunu bu başqa ölkəyə rahatlıqla satmaq olur. Bu arada qızılın qiymətinə bildiyim qədər. Bu dünya aşağı düşsə, yəni bu dünya bazarı qiyməti, dünya bazarında qiymətində aşağı düşəcəkdir. Təbii ki, bundan bütün ölkələr eyni bütün qızıl ixracatçı ölkələri, Avstraliya və Çin də sayılır, deyək ki, qızıl ixracatçı ölkələri eyni dərəcədə əziyyət çəkəcəklər. Amma yəni demək istədiyim odur ki, bu qiymət sizin də o cümlədən sualınıza cavab, bizdə qiymət artımının bir hissəsi bu son illərdə təbii ki olan qiymət artımının əsas bir səbəbi xaricdən olan qiymət artımının idxal edilməsidir. Dünyada olan qiymət artımının idxal edilməsi. Amma bir də bizdə özümüzün daxilimizdə bu ümumi belə bir sabit qalmış bir səbəblər var ki, bunlardan bir hissəsi məmur iqtisadiyyatıdır. Yəni məmur iqtisadiyyatı öz kurasiyasında olan sahədə qiymətləri təbii ki yüksək saxlamağa çalışır. Digər bir hissəsi təbii ki gömrükdən qaynaqlanan səbəblərdir. Məsəl üçün baxın, bizdə antiinflyasiya deyək ki tədbirləri işçi qrupu yaradıldı, amma antiinflyasiya tədbirləri işçi qrupu ilk təkliflərini də hazırladı və həmin təkliflərə baxsız onlar hələ ki naşı təkliflərdir. Məsələn, həmin təkliflərin içərisində də proteksionist siyasət yer alır. Hansı ki, proteksionist siyasət həmişə ölkə daxilində qiymətləri qaldıran siyasətdir. Bu gömrüklə bağlı. Eyni zamanda orada istehsalı artırmaqla qiymətləri aşağı salmaq kimi belə bir təklif var. Amma biz bilirik ki, istehsalın artımı qiyməti aşağı salmır. Nə qədər ki, ölkənin sərhədləri açıqdır. Ölkənin sərhədlərini bağlasan, istehsalın artımı həmin məhsulu ölkədə boğub onun qiymətini sala bilər. Amma ölkənin sərhədləri ki, nə qədər açıqdır və biz onu elə açıq da saxlamaq istəyirik. Biz onu bağlasaq, bizdə də istehsal sektoru ümumiyyətlə ölər. Yəni belə olduqda istehsalın artımı sərhədlər açıqdır deyəndə siz ixrac edir, qiymət aşağı salır. Ticarət üçün açıqdır demək istəyirsiniz, düzdür? İxrac üçün. Bəli, idxal, bəli, təbii ki, şəxslərin gedib gəlməsi üçün quru sərhədləri bağlıdır. Quru sərhədlərlə bağlı hamımız bilirik ki, ən son Naxçıvan vardı, o Naxçıvan gələcək yox. O da bağlandı. Yəni Azərbaycan daxili amillərin burada siz rolunu necə görürsünüz? Bir də o sualı da vermək istəyirəm. Bir də yəni insanlar adətən məsələyə biraz bəsit baxır da. Məsələn, insanlar görürlər ki, neftin qiyməti artır və Azərbaycanın da əsas büdcə gəlirlərinin böyük hissəsini neft gəlirləri təşkil elədiyinə görə belə bir gözlənti yaranır ki, hökumət maaşları, təqaüdləri, müavinətləri artırsın. Sizcə bizim hökumətin, yəni bizim büdcənin bugünkü imkanları bu artımlara imkan verir ya yox? Baxın, əslində büdcənin taleyi keçən il sonunda böyük bir hissəsi həll olunur. Və orada neft büdcənin bütün gəlirləri orada artıq göstərilir. Neft fondundan olacaq transfer də göstərilir. Və keçən ilki büdcə, yəni ilin sonunda büdcə təxminən 3 milyarda yaxın bir kəsilə deyək ki, bir hazırlanmışdı. Bu ilin ortasında iyun ayında yenidən büdcəyə baxıldı. Və səbəb də əlbəttə ki, neftin qiymətinin gözləndiyindən yüksək olmasıdır. O cümlədən büdcəyə daxil edildiyindən. Büdcəyə daxil edilən neftin qiyməti bu deyək ki, 50 dollar idi, 120 dollar reallıqda qalxdı və s. belə. Bəs də daha çox ayrıca bir mühasibat məsələsidir. Neft gəlirlərin böyük bir hissəsi neft fonduna gedir. Amma orada neftdən gələn vergilər var ki, həmin neftin qiyməti artdıqda həmin vergilərin də məbləği artır və o büdcəyə gedir. Və o təxminən mən hesab edirəm ki, yanlış siyasətdir. Ümumiyyətlə biz ixracımıza orada bir vergi qoymuşuq. Bizim qalan
əksər sahələrdə ixracımızda vergi yoxdur. Haradasa deyək ki, bu monopoliya alınmasının çalınmış bir məmur iqtisadiyyatı var. Bu, bu dərilərin, heyvan dərilərinin əvvəllər biz deyək ki, çobanlar və s. rahat şəkildə ixrac edirdi Türkiyəyə və s. İndi onun ixracına da vergi qoydu. Çünki burada yerli bir məmur biznesi yaradıldı bizneslərin üzərində. O vergi qoymaqla onların xarici ixracını azaltdılar və daha ucuz qiymətə burada qəbul edirlər. Amma onu kənara salsaq, yəni neftin bizdə üzərində vergi var. Yəni əslində öz satdığımız neftə biz vergi qoyuruq. Yəni orada başqa bir məsələ deyil. Neft fonduna gedəcək pulu sadəcə olaraq vergi vasitəsilə büdcəyə yönəldirik. Yəni qaytarırıq. Büdcəyə yönəldirik. Hansı ki neft fonduna gedəcək də. Və burada əslində neft fondunun yaradılmasının 3 dənə prinsipi var. Həm iyun ayında, həm də bu prinsipin özü də 3 prinsipin üstünə də xəyanət edir. Bu prinsiplər nədir? Birincisi neft fondu gələcəyə yığın fondudur. Yəni bugünkü biz yerin altında olan sərvətin deyək ki bu likvid formaya çevirik, yəni nağd pula çevirib gələcək nəsillərə çatdırırıq. Orada biz onu artıq ilin sonunda baxırıq ki pulumuz çox gəlir, onda gələn bir də çox xərcləyir, artıq yığın funksiyasına xəyanət etmiş oluruq, düzdürmü? Ona biz başqa yerdə neft fondunun özünün də baxın illik gəlirlərin çox aşağı olması xəyanət edir. Çünki neft fondunun əgər gəlirlərini il bəli izləsəniz, bəzi illərdə mənfiyə düşür, digər illərdə 2%, 3% onda yüksək hesab olunur, amma həmişə inflyasiyadan kiçikdir. Onun gəlirləri inflyasiyadan kiçik olması o deməkdir ki, neft fonduğu durduğu yerdə kiçilir. Yəni ona kənardan neft gəlirləri daxil olmasının kənara qoysaq, onun elə özünün tərkibi durduğu yerdə kiçilir. Çünki inflyasiya onu yeyir. Yəni amma başqa neft fondlarında belə deyil. Dünyadakı Norveçin neft fondu dünyada məşhurdur, pensiya fondu, təqaüd fondu. O deyək ki, gəlirləri yüksəkdir. Eyni zamanda bizdə adətən təklif olunur ki, ən deyək ki, risksiz, məsələn, S&P-nin və s. indekslənmiş belə bir səhmlərini qoymaq istəyir. Orada müxtəlif şirkətlərin eyni zamanda səhmlərini eyni zamanda qoymuş, qoyub diversifikasiya etmiş olursan, risklərdən özünü yaymış olursan, onların deyək ki, tarixi gəlirləri 9-10% arasındadır. Və ikinci bu yəni nəyə xəyanət edir? Neft fondunun digər bir funksiyası iqtisadiyyatı neft dollarlarından təcrid etmək idi ki, bunun da sayəsində Holland xəstəliyinin qarşısını almaq idi. Biz əgər neft pulu çox gəlir, onda biraz çox ataq, neft pulu az gəlir, az ataq. Paylayaq. Hə, onda elə çıxır ki, gələn dəfə neftin qiyməti düşəndə biz mütləq deməyək ki, əhalinin gəlirlərini azaldın, təqaüdləri aşağı salın, maaşları aşağı salın. Yəni, yəni siz bu, asıl olmalı bu yolun əleyhinəsiniz. Bəli, təbii ki, mən bu yolun mən strateji düşünməyə tərəfdarıyam. Çünki bu gələcəkdən oğurlamaqdır. Əhalinin sosial durumunu yaxşılaşdırmaqdır. Üçüncüsü də, onu da deyim, sizin sualınızı mütləq gələcəm. Üçüncüsü nəyə xəyanət edir? Neft fondunun bir funksiyası da bu stabillikdir. Və stabillik, yəni neftin, ümumiyyətlə ölkədə iqtisadi canlanmanın və neftin qiymətləri ilə neft fondundan transferləri tərs əks korrelyasiyasını tələb edir. Yəni əgər bizdə neftin qiyməti artdıqca neft şirkətlərinə xidmət edən şirkətlərin investisiyaları da artır, neft şirkətlərinin də dərhal investisiyaları artır. Ölkədə bununla bağlı iqtisadi canlanma müşahidə olunur və bu zaman əksinə neft fondundan transferlər azalmalıdır. Bizdə həmişə tarix olaraq həmişə əksi olub, əksin oldu. Neftin qiyməti qalxanda hökumət çox xərcləməyə çalışırdı. Dərhal baxırsınız bu evlərin də qiyməti qalxır. Daşınmaz əmlakın qiyməti qalxır. Neftin qiyməti düşəndə əksin olur. Amma əksin olmadı. Neftin qiyməti düşəndə ölkə daha çox transfer etməli idi. Stabillik budur. Və neftin qiyməti qalxanda daha az transfer etməli idi. Yəni bu üç prinsipin üçün də xəyanət edib də. Amma o ki qaldı ölkədə sosial problemi həll etmək. Bu yenə də neftin qiymətinə asılı olmalı deyil. Biz ölkədə sosial problemimizi həll etməliyik. Onun neftin qiyməti çoxdur deyə əgər həll ediriksə, yəni, çıxır ki, biz özümüzü ondan asılı vəziyyətə salırıq. Ona bir volatil vəziyyətə salırıq. Bu bir. İkincisi, biz gələcək nəsillərin sərvətinə əl atırıq. Yəni, oradan uğurluyuruq. Birbaşa, açıq belədir. Yəni, biz bunu nəzərə almaq lazımdır. Və təbii ki, üçüncü Holland xəstəliyini biz dərinləşdiririk transferlər atmaqla. Bu, bizim qeyri neft sektorunun ölməsi deməkdir. Hal-hazırda, məsələn, kənd təsərrüfatı sektoruna süni nəfəs verməklə, yəni çox böyük nəhəng subsidiyalar verməklə ayaqda saxlamağa çalışırlar. O subsidiyaların da böyük bir hissəsi şirkətlərə gedir, böyük şirkətlərə gedir. Subsidiya təkcə orada nağd formada verilən subsidiyalardan ibarət deyil. Məsələn, Aqrar Sığorta Fondu yaradıblar. Onun ümumiyyətlə mexanizmi tamam bütün sığorta prinsiplərinin əleyhinədir və daha çox şirkətləri yemləyir. Məsələn, o da bir subsidiyanın bir növüdür. Yaxud suvarma suyu, fermerlər suvarma suyuna demək olar ki, pul ödəmirlər, qəpik quruş ödəyirlər. O suyun hardasa 97.5% dövlət tərəfindən subsidiyalaşdırılır həmin suvarma suyunu. Yəni, həmin, deyək ki, bu komitə ki, var bu
meliorasiya ve su təsarifatı onun büdcəsinin 97.5% dövlət tərəfindən subsidiyalaşdırılır. Çox kiçik hissəsi fermerlərdən toplanan suyun hesablarıdır. Ona görə deyirəm. Onların investisiyaları subsidiyalaşdırılır, toxumları subsidiyalaşdırılır, gübrələri subsidiyalaşdırılır. Hətta gübrələr subsidiyalaşdırılmağa başlanandan bəri gübrələrin qiyməti düzdür, dünya bazarında da qalxıbdır. Amma bizdə 6 dəfə qalxıbdır. Məsələn, gübrənin qiyməti birbaşa olaraq Azərbaycanda 6 dəfə qalxıb. O da sual yaradır ki, yəni artıq fermerlər, düzdür, fermerlərin də artıq azı yumulur, çünki subsidiyalaşmış qiymət alır, kartdan alır, dövlətin hesabına alır. Amma baxın, ona da qiyməti kartdan, dövlətin hesabına fermer artıq dövlətin verdiyi pulun hesabına gübrəni alır və gübrənin qiyməti 6 dəfə qalxıbdır. Bax, bu qiymət artımına öyrədə bir nümunələrdən biridir. Yəni demək istədiyim odur ki, yəni onu da suyunu nəfəs verib saxlayırlar və buna baxmayaraq görürük ki, o da dab gətirmir. Biz adətən kənd təsərrüfatı sektorunda da sütçülüyün inkişafını, ətçülüyün inkişafını, başqa sektorların ciddi böyüməsini müşahidə eləmirik. Bu deməkdir ki, yəni problem sistematikdir, fundamentaldır və bütün sektorları əhatə edəndir. Yəni ölkədə Holland xəstəliyi var. Yəni biz bunu aradan qaldırmayınca, yəni günü günə satırıq, yola veririk. Mən hesab edirəm ki, bu fundamental şəkildə həll olunmalıdır. Son vaxtlar ölkədə müzakirə olunan digər ciddi məsələlərdən biri də quru sərhədlərinin bağlı saxlanılmasıdır. Halbuki pandemiyanın bitməsindən sonra bu məhdudiyyətlər, koronavirus məhdudiyyətləri aradan qaldırıldıqdan sonra hər kəsdə bir gözlənti var idi ki, artıq quru sərhədlər açılacaq və ölkədən sərbəst çıxış imkanları vətəndaşlar üçün yaradılacaq. Xüsusən də hər kəsi Gürcüstan istiqaməti daha çox maraqlandırır. Həm Gürcüstanın özünü ziyarət eləmək, gəzmək, dolaşmaq, həm də Gürcüstandan Türkiyəyə keçmək çox asan olduğu üçün, yəni insanlarımız adətən, xüsusən avtomobili olan insanlarımız Gürcüstan vasitəsilə asanlıqla Türkiyəyə keçirdilər və orada istirahət edirdilər və digər məqsədlərini həyata keçirirdilər. Amma gözlənilmədən nəinki sərhədlər açılmadı, hətta Naxçıvanda Türkiyə ilə olan sərhədimiz də qapadıldı. Və bununla bağlı çoxlu müzakirələr və versiyalar var. Yəni bunun səbəbi nə ola bilər? Səməd bəy, siz necə düşünürsünüz? Yəni burada yəni səbəb, məqsəd nədir? Yəni Azərbaycanın sanki bir növ qapalı həbsxana vəziyyətinə salınmasının təməlində nədir yanır? Belə deyim Şahin bəy, yəni quru sərhədlərinin açılmaması üçün yəni hər hansı bir obyektiv səbəb göstərilə bilinmir məncə. Yəni açıq danışmaq lazımdır. Hökumətin bununla bağlı hər hansı bir izahatı yoxdur. İzahatı yoxdur və hər pandemiyanın vəziyyəti bəllidir. Yəni ki, əvvəlki kimi riskli olmadığına dair artıq bir çox dövlətlər bu qənaətə gəldikləri üçün sərhədlərini açıbdılar. Bir çox tədbirlər, hansı ki məhdudiyyətlər var idi vaxtilə karantin məhdudiyyətləri, onların əksəriyyəti bəzi yerlərdə demək olar ki, hamısı götürülübdür. Belə olan təqdirdə, yəni ki, sərhədi qapalı saxlamaqla, yəni ki, virusun qarşısının alınacağını düşünmək, yəni elmi tibbi cəhətdən absurddur. Yəni burada ona görə də ilk növbədə deyək ki, hər hansı bir obyektiv səbəb yoxdur ki, bu sərhədin bağlanmasının səbəbi də pandemiya, yəni pandemiya dövründə, ilkin dövrdə hardasa başa düşmək olardı ki, bir 2 həftə, 3 həftə sərhədi bağlayardın ki, 2 həftə, 3 həftə şəhəri bağlayardın, nəsə bir şey eləyərdin ki, bu virus nədə aydınlaşsın, riskləri aydınlaşsın. Türkiyə sərhədin bağlanmasının səbəb kimi onu göstərdilər ki, meymun çiçəyi tapılıb Türkiyədə və güya buna görə yəni, meymun çiçəyi, amma bu inandırıcı bəli, bir yəni, səbəb mən orada gəlmək istəyirəm. Yəni meymun çiçəyi ilə də bağlı əvvəl belə yenə bir panika yayıldı. Ondan sonra hətta o panika yayan beynəlxalq mətbuat orqanları belə geri çəkildilər. Dünya Səhiyyə Təşkilatı belə geri çəkildi. Amerikadakı müvafiq səhiyyə qurumları belə geri çəkildilər. Gördülər ki, o məsələ deyil. Ona görə də yəni bunun tibbi elmi əsaslandırması yoxdur. Bu hamımıza hər halda bəllidir. Burada tibbi elmi əsaslandırma absurddan başqa bir şey deyil. Bunun yəni ictimaiyyətdə ağla gələn iki fikir olur. Birinci, quru sərhədlərinin yəni bu pandemiya dövrünə bağlanmasından sonra yəni bir azal məsələsi var. Azərbaycanda hava yolu monopoliyadadır. Hava yolu nəqliyyatı monopoliyadadır və bu hal-hazırda belə götürsək ki, hökumət öz gəlirlərini belə deyim də bayaq Elçin bəy də vurğuladı. Yəni öz gəlirlərini optimallaşdırmağa çalışır. Bunu müxtəlif yollarla, yəni cərmələri tətbiq eləməklə, gömrük rüsumlarını dəxilsiz yerlərə tətbiq eləməklə, korrupsiyanı artırmaqla və s. və ilaxır optimallaşdırmağa çalışır ki, o dövlət aparatını, məmur aparatını qoruyub saxlasın
loyal şəxsləri qoruyub saxlasın, yəni onların gəlirlərini qoruyub saxlasın. Ölkənin ümumi iqtisadi inkişafı onlara maraqlı deyil. Onları günü qurtarmaq maraqlıdır ki, ən azından bu bizə tərəfdar olan insanlar, bizim indiyə qədər gidizdirdiyimiz insanlar bizdən narazı qalmasın. Və bunun da yollarından birini çox güman ki, Azal vasitəsilə, yəni hava yolu nəqliyyatı monopoliyasının vasitəsilə, yəni quru yollar da bağlıdır. Əgər quru yollar bağlıdırsa da alternativ olmadığına görə burada da rahat qiymətləri qaldıra bilərsən. Hə, insanlar məcbur olurlar, yəni ki, avia bileti və orada da rahat qiyməti yuxarı, onsuz da yuxarı idi qiymətlər. İndi o yuxarı qiymətləri də belə saxlayırsan və onun nəticəsində oradan gəlirləri dırnaqarasında deyirəm optimallaşdırmağa çalışırsan. Yəni ki, bu bir şey məsələ ola bilər. İkinci, yəni bu yəni mənim yəni belə deyim də, yəni əgər ortada bir izah yoxdursa, bizim də məlumatımız yoxdursa da mənə ən belə deyim də praqmatik izah bu gəlir. Amma paralel olaraq da belə bir məsələni düşünə bilərik ki, Rusiya-Ukrayna münaqişəsi əsasında ki, bu da səsləndirilibdir. Bu məsələ ictimai müzakirələrdə səsləndirilibdir. Rusiya-Ukrayna münaqişəsi nəticəsində Azərbaycan-Rusiya sərhədinin qapalı saxlanması məsələsində maraqlıdır. Çünki ola bilər ki, Rusiyadan ola biləcək kütləvi miqrant axınına qarşı ehtiyatlıdır. Xüsusilə orada yaşayan Azərbaycanlı əhalini, orada yaşayan işləyən Azərbaycanlı əhalinin sayı məsələsi. Ola bilər ki, Rusiyadan müəyyən sabotajlardan çəkinirlər ki, quru sərhəddə açıq qalsa bu miqrant əhali vasitəsilə Rusiya sabotaj eləyə bilər. Yəni bunu sadəcə spekulyativ olaraq deyirəm də. Yəni bunu əlində hər hansı dəlillər yoxdur, əlində hər hansı bir empirik əsaslar yoxdur ki, bunu bu formada səsləndirim. Amma yəni ondan çəkindikləri üçün də bu addımı ata bilərlər. Amma yəni bunun özü belə absurddur. Nəyə görə absurddur? Yəni hər bir halda Rusiyada yaşayan əhali olsa, yəni illərlə Rusiyada yaşayan əhali olsa belə, yəni o əhali Azərbaycan əhalisidir. O əhali yəni kütləvi formada Rusiyaya getdiyi kimi kütləvi formada da ölkəyə qayıda bilər. Ehtiyac duyacağı təqdirdə. Yəni bundan niyə qorxmaq lazımdır ki? Yəni bundan bu biraz yəni sosial stabilliyi poza bilər. Sosial stabilliyi birdən birinci yəni Rusiyadan gələn əhali yəni məncə belə pulsuz falan gələsi deyil. Müəyyən bir ölkəyə pulla gələ bilər. Əgər xüsusi bir sabotaj kampaniyası Rusiya təşkil eləməyəsə, buna dair dəlimizdə sübutlar yoxdursa, yəni məncə Rusiyadan gələn əhalinin gəlməsindən bu qədər çox çəkinməyin yeri yoxdur. Yəni bu biraz müəyyən riskləri nəzərə almaq olar, amma yəni həmin riskləri başqa formada da eləmək olardı. Məsəl üçün qəbul məntəqələri yaratmaq olardı sərhəddə, sərhəd keçid məntəqələrində və deyilə bilərdi ki, əgər kütləvi axındırsa da, bunun pandemiya dövründə dedildi də, yəni insanlar gəldilər, müəyyən karantin məqsədlərinə saxlanıldılar və ondan sonra keçirdilər. Yəni Azərbaycan deyə bilər ki, tutaq ki, mən qəbul məntəqələri yəni dürüst formada, yəni toplu halda, kütləvi halda gəlməyiniz məni tutaq ki, birdən-birə məndə vəziyyəti dəyişdirə bilər. Ona görə mən quru sərhədindən bağlı Rusiyadan Azərbaycana keçidlər və yaxud da başqa ölkələrdən keçib gələn Rusiyada yaşayan Azərbaycanlılara münasibətdə qəbul məntəqələri yaradıram. Onların tutaq ki, müəyyən sayla buraxasın, müəyyən kvota ilə buraxasın. Yəni bu həll eləməyin yolu bəllidir. Yəni bunu həll eləmək üçün Azərbaycanda bu ümumiyyətlə bu hərbidə də belə bir şey var da. Tutaq ki, kimsə nəyisə səhv eləyirdisə də, yəni bu hərbi Sovet dövründən qalan o hərbi məntiqinə götürüb hamını cəzalandırır. Kimsə nəsə, hansısa yerdə nəsə olursa da hər şeyi qapadırdılar. Yəni bu cür məntiqlə ölkə idarə olunmur. Bu cür məntiqlə belə deyim də vəziyyət idarə olunmur. Ona görə də yəni Azərbaycan hökumətinin bu çıxış yolları sadəcə günü xilas eləməyə məqsəd nə olursa olsun, ya gəlirlərin optimallaşdırılması olsun, ya Rusiyadan gələcək axımın qarşısını almaq olsun, fərqi yoxdur. Məqsəd nə olursa olsun, hökumətin bu siyasətini sadəcə olaraq günü xilas eləyə biləcək, xilas eləməyə xidmət eləyən, heç bir orta və ya uzun vədədə hər hansı bir perspektivi olmayan, belə deyim, hətta ziyanlı tədbir kimi görürəm mən. Amma bu da ola bilər ki, yəni Şahin bəy, Lavrovun ziyarətindən sonra bunu elan edirlər. Əlaqəsi ola bilərmi? Bəlkə də ola bilər. Çünki yəni Rusiya sərhədlərini bağlı saxlayıb Türkiyə sərhədlərini açıq saxlamağın biraz izahı yoxdur, yəni. Ola bilsin, bilmirəm. Yəni Rusiya tərəfi bununla bağlı bəlkə bunu gündəmə gətirib ki, necə ola bilər ki, bizimlə sərhədi bağlayırsınız, amma Türkiyə ilə açıqdır. Yəni ola bilər. Yəni mən onu istisna eləmirəm. Amma o da ola bilər ki, İran sərhədimiz açıqdır, bağlıdır. Bağlıdır. Bağlı. O da bağlı. Vətəndaşlar üçün bağlıdır. Amma bu da ola bilər ki, yəni Rusiyadan təkcə elə Azərbaycanlıların yox, Rusiya vətəndaşlarının özünün axını ehtimalı da var məncə. Xüsusən bu sanksiyalar tətbiq olunandan sonra Avropa tərəfindən hava əlaqəsi qapadıldıqdan sonra biz Rusiyalıların kütləvi axınını müşahidə etdik. Bunu çox üzr istəyirəm. Bunun da yolu var. Qarşılıqlı vizasız rejimə dair şeydə Azərbaycan-Rusiya arasında qarşılıqlı müqavilə var da, MDB çərçivəsində imzalanmış. Orada Azərbaycana və Rusiyaya belə bir hüquq verilir ki, onlar bu vizasız rejimlə bağlı müəyyən hallarda istisnalar tətbiq edə bilərlər. Yəni Azərbaycan dürüst şəkildə bunu eləyə bilər. Aydın, amma hər halda yəni hər halda hökumət ola bilsin ki, özünü
huzur potensial təhlükələrdən sığortalamaq üçün bu addıma gedir. Fərad bəy, siz necə düşünürsünüz? Yəni bu versiya inandırıcıdır mı? Versiya inandırıcı olması üçün biz hansı təhlükələr ola bilər? Onun üzərində biraz beyin yormalıyıq. Məsələn, hansı təhlükələr ola bilər? Məsələn, dediyimiz həm azərbaycanlı miqrantların ölkəyə kütləvi qayıdışı, həm Rusiya vətəndaşlarının özünün Azərbaycana kütləvi axını və Azərbaycan vasitəsilə başqa ölkələrə getmək istəmələri filan, yəni bu da ola bilər. Yəni Gürcüstan və Ermənistan da gəlibdir və onlar narazı deyirlər, hətta təşviq edirlər. Yəni Rusiyadan Rusiya vətəndaşlarının buraya gəlməsində bir problem ola bilərmi, onu düşünürəm. Sonra məsələn, yanında gəlməsində IT sektorunda. Məsələn, avtomobillə gələndə keçirə biləcəyiniz əşyalara o qədər ciddi nəzarət eləmək olmur da, yəni TR-nə gəlməyinizdə nisbətdə TR-nə daha çox yoxlanır. Yəni ola bilsin ki, yəni bizim bilmədiyimiz, ola bilsin yox, yəni təbii ki, bizim bilmədiyimiz bir çox məsələləri hökumət bilir. Onlarda bəlkə başqa məlumatlar var. Potensial təhlükələr, təhdidlər barədə. Yəni məncə sırf bunu tənqidi prizmadan qiymətləndirmək lazım deyil. Biraz da hökumətin belə deyək yəni, nöqteyi nəzərinə yanaşsaq məncə daha həqiqətlərə daha asan çata bilərik. Yəni təhlükəsizlik məsələsinə də bəli. Yəni nəzərdə tutur Rusiya təhlükəsizliyə qarşı sabotaj edə bilər. Yəni o mənada, yəni bilmirəm Rusiya sabotaj edə bilər və yaxud da Rusiyadan müəyyən Azərbaycan hökumətinin istəmədiyi adamların bura gəlməsi ola bilər, baş verə bilər. Yəni bir çox səbəb ola bilər. Hər halda yəni bu qərar səbəbsiz deyil də. Yəni birdən-birə durub elə yuxudan oyanıb tutaq ki, bu qərarı vermədilər. Bunun hansı bir məsələ var? Hansısa bunun əsası var ki, bu qərarı verdilər. Bu məsələn vətəndaşlar da yazdılar sosial şəbəkədə ki, məsələn Bakı Tiflis biletinin qiyməti 500 manat olub. Əvvəllər bu qiymət nə qədər, daha nə qədərdi? 300 manat civarı idi. Yəni 300-350 manat civarı idi. Geniş gəliş olurlardı. Bu artım nəyə bağlı ola bilər? Məsələn, bax konkret bu artım. Konkret bu artım yəni ki, tələbin artması ilə bağlı ola bilər. Tələbin artması. Yəni istənilən halda azal, artan tələbə, yəni ki, qiymət yəni, onlar həm də dolu uçurlar. O cümlədən Naxçıvan deyək ki, biletində qiymət artıb, sonra bilirsiniz o da. Amma biz bilirik benzinin, deyək ki, Tehran idarə etməsinin qiymətləri artmayıbdır. Yəqin böyük ehtimaldan artan tələbə belə bir reaksiya verə bilər. Azalan qiymətlər aşağı idi, amma onlarda da deyəsən qalxdı. Azalanlarda da artıq qiymət. Azalan 500 manat. Gediş-gəliş 500 manat, bəli. Azalan da özünün mandatında problem var. Çünki Azal həm aeroporta sahibdir, həm də hava yoluna sahibdir. Bu təbii ki, maraqların konfliktini yaradır. Siz aeroporta sahib olanda ora hansı hava yollarının gəlib-gəlməməsinə icazə verə bilirsiniz və özünüzün hava yollarınızı qorumuş olursunuz. Qiymətlərin artmasına süni şərait yaratmış olursunuz. Yəni əslində bu iki fərqli, yəni bu maraqların konflikti aradan qaldırılmalı idi. Yəni mən hesab edirəm ki, bu qaldırılınca baxmayaraq ki, bizdə də investisiya şirkəti yaradıldı, güya belə şeyləri həll etməli idi. Amma nəsə nə Azalda, məsələn Azalı bəzən böyük şirkət hesab edirlər, güya ki ona gücü çatmadı, batmadı və s. Amma mən hesab edirəm ki, digərlərində də əslində bu əsas məsələləri həll etmədi. Yəni ümumi kosmetik idarəetin dəyişikliklə məşğul olur amma əsas məsələlərə qarışmır. Xarici ölkələr, Azərbaycanın hava yolları, Azərbaycan yəni səfər təşkil edə bilərlər. Amma aeroport qiymətlərini Azal müəyyənləşdirir. Aeroport vergilərinin yığımlarını. Ona çox katastrofik bahadır. Yəni onun üçün məsələ izah niyə görə gəlib gəlməyəcəyini də aeroporta Azal yəni Azal mövzusu. Yox, mən bilən orada biz o Azal mövzusunda tərəfdən üzüyük. Kanalın yəni, başqa bir yolu olacağına görə biz belə qadağa qoya bilmərik. Yəni bizim ölkə daxili səyahətlərə, xarici daşıyıcılara siz ölkə daxilində müəyyən məhdudiyyətlər qoya bilirsiniz ölkə daxilində. Məsələn, tutaq ki, Ryanair Bakıdan qalxıb Gəncəyə uçmasında məhdudiyyət qoya bilirsiniz. Amma ölkəyə gəliş-gedişində düşünürəm ki, o çox imkanı yoxdur. Konvensiya var. Amma aeroport yığımlarının qiyməti yüksək tutulur deyə düşünürəm. Hələ ona görə hələ olanda da biletlər qiyməti yəni artır. Qiymət sərf eləmir, yəni fizik yəni sərf eləmir, yəni Azərbaycanı gəlib getmək. Yəni Fərad müəllim, Azal mövzusunda kanalımızın maraqlı bir verilişi hazırlanır. Aha. Elə yeri gəlmişdim, buradan da anons eləyək. Yəni o verilişdə bu məsələnin bütün tərəflərinə toxunulacaq. İndi biz gələk beynəlxalq gündəmə. Bugün beynəlxalq gündəmin baş mövzusu Britaniya baş naziri Boris Johnsonun istefası xəbəri oldu. Qısaca bununla bağlı məlumat vermək istəyirəm. Ümumiyyətlə, yəni Boris Johnsonun son aylarda istər Mühafizəkarlar Partiyası daxilində, istərsə də ümumiyyən ölkə miqyasında mövqələri zəifləyirdi. Buna da səbəb olan bir çox hadisələr baş vermişdi. Əsas birinci hadisə ölkədə koronavirus məhdudiyyətlərinin olduğu dönəmdə Boris Johnsonun öz ofisində bir əyləncə məclisi təşkil eləməsi oldu. Bununla bağlı böyük bir qalmaqal yarandı. Hətta Mühafizəkarlar Partiyasının içərisində... Neçə nəfər olardı məclisdə? Biriniz təxmini. Yəni harasa bir 20-25-30 nəfər olub. Mənasib. Bununla bağlı partiya daxilində bir etimadsızlıq məsələsi qaldırıldı, amma Boris Johnson o imtahandan keçdi. Yəni əksəriyyət hesab etdi ki, bu çox da
ciddi bir xəta deyil. Vəzifəsinin icrasına Putin davam edə bilər. Oturası deyildi. Amma ikinci qalmaqaldan artıq Johnson özünü xilas edə bilmədi. Bu da onunla bağlı idi ki, deməli mühafizəkarların parlament nəzarətçisinin müavini, onlar da parlament komitəsi deyirlər. Bu qədimdən qalma bir ənənədir Britaniyada. Bilirsiniz ki, Britaniya parlamentarizmin vətənidir. Parlament komitəsi deyilən bir vəzifə var. Onun da əsas missiyası, funksiyası partiyadan olan millət vəkillərinin intizam məsələlərinə səs vermələrini riayət eləmək, nəzarət eləməkdir. Necə səs verirlər? Həmin o şəxsin müavini olan şəxs öz özəl həyatında nalayiq hərəkətlərə yol verib öz həmcinslərinə qarşı. Boris Johnson isə bunu bildiyi halda həmin şəxsi yenidən o vəzifəyə təyin edir. Gəlin onu dəqiqləşdirək. O bir gecə klubunda eyni cinsli münasibətlərinin bir hissəsini törədərkən hər halda görüntülənib. Belə bir şey olmuşdur. Ya, məncə, anladığım qədər qısnama məsələsi var orada. Yəni, qısnama kimi dəyərlənir. Qısnama, gecə klubunda nə qısnama ola bilər? İş yeri deyir ki, gecə klubu. Yəni, qarşı tərəfin razılığı olmadan ona qarşı müəyyən hərəkətdir. Yəni, bu detallar təbii ki, bizə çox maraqlı deyil. Əsas məsələnin siyasi tərəfi önəmlidir ki, yəni Boris Johnsonun istefasının Britaniyanın siyasətinə bundan sonra hansısa şəkildə təsir etməsi, edib etməyəcəyi məsələsidir. Elçin bəy, siz nə düşünürsünüz? Yəni, Britaniyada, ümumiyyətlə, demokratik ölkələrdə ölkə rəhbərinin, hökumət partisinin, prezidentin dəyişməsi ilə siyasətin dəyişməsi arasında bir əlaqə varmı? Əlbəttə var. Biz həmişə baxırıq ki, ABŞ-da Trump dönəmində, deyək ki, bu, Trump ABŞ-ın ümumiyyətlə xarici siyasətini ciddi şəkildə dəyişdi. Amma Trump biraz qeyri-standart bir nümunə idi. Yəni sistemin adamı deyildi, sistemin xaricindən gəlmiş. Mənə gəlir, Johnson çox qeyri-standartdı. Johnson əvvəlki öz sərəflərinə baxanda nisbətən qeyri-standartdı. Və Biden gəldikdə təbii ki, tamamilə başqa bir xarici siyasətin biz müşahidə edirik. Hətta Ukrayna münasibətdə. Ukrayna münasibətdə siz bilirsiniz ki, və Putinə münasibətdə Trumpun münasibəti nə idi və Bidenin münasibəti nədir? Və hətta Trumpun dönəmində hətta müəyyən hətta pauza verilmişdi, hətta sanki bu vaxtilə bu Obama'dan başlayan bir prosesə, bu Kırım'dan başlayan hətta deyək bir prosesə. Bu, mən hesab edirəm ki, bu Johnson dedi, xarici siyasətində biz hesab edək ki, Johnson'un xələfi özündən sonra gələcək, onun ən azından Ukrayna olan münasibətini davam etdirəcəkdir. Yəni, Ukraynanı dəstəkləmək bu məsələdə davam etdirəcəkdir. Mən bu məsələnin içərisində xəbərim yoxdur, siz daha yaxşı bilərsiniz. Yəni, alternativ onun yerinə gələcək namizətin bu məsələyə münasibəti. Və ən azından onu deyə bilərəm ki, bu Britaniyanın yəni ənənəvi siyasətinə uyğundur. Əgər yeni gələcək namizət də bu Britaniyanın ənənəvi siyasətinə uyğun olacaqsa, o da anti-Rusiya, deyək ki, bu Ukraynanı dəstəkləmək siyasətini davam etdirəcəkdir. Amma Johnson mənə eyni zamanda həm də bu bir şeydən yadda qalmışdı. O vaxtilə bu Avropa İttifaqının dağılmasını rəvac verən proseslərdən biridir ki, bu Brexit. Yani Brexit'in müəlliflərindən biridir. Bəli, Brexit'in müəlliflərindən, onun aparıcı qüvvələrindən biridir. Və Avropa Birliyi də bizdə təxminən bu Avropa dəyərlərini şərqə bizə doğru gətirən bir əsas belə bir mexanizmlərdən biri kimi yadda qalıbdır. Və indi onun müəyyən mexanizmləri Azərbaycanda tətbiq olunur, amma tək əsas Azərbaycan deyil. Əsas hədəf yəqin burada daha çox Ukraynadır və bu cür şərqi Avropa ölkələridir. Yəni, biz onu daha çox öz sərhədlərimizdə daha yaxın görmək istəyərdik ki, yəni Azərbaycan, mən hesab edirəm ki, içərisində özünün xarici və daxili siyasətinə ciddi təsir edəcəkdir. Yəni Azərbaycan bilirsiniz ki, indi hal-hazırda uzun müddətdir balanslı siyasət yeridir. Yəni tam şəkildə qərbə inteqrasiya ola bilmir. Bizim hesab edirəm ki, qərb dəyərlərinə inteqrasiyamız üçün əsas məsələlər, əsas vacib elementlərdən biri onun bizə yaxınlaşmasıdır. Eyni zamanda bu Şərqi Avropa ölkələrinin, indi Ukrayna, Belarus, Serbiya istisna olmaqla, deyək ki, onların bu postsosialist ölkələrin bu ciddi inteqrasiyasında, bu qərbi inteqrasiyasında Avropa Birliyinin hüquqi mexanizmləri, siyasi mexanizmləri ciddi, sürətləndirici ciddi rol oynayıblar. Və onların da təbii ki, həmin hüquqi mexanizmlərin də formalaşmasında bu qərbin dəyərləri əsas götürmək. Bu Brexit-də bu Johnsonun, yəni orada müəllifliyi, onun sanki belə bir balaca və o cümlədən Britaniyanın daxilində bu cür yəni qlobal, yəni belə bir yenilikdir, o kəşfdir, yəni ona qarşı lokal hansısa maraqları qabardıb, şişirdib, hansı ki o da mübahisəli edib. Məsələn, əksəriyyət hesab edir ki, təbii ki, bu indi Avropanın üzündə və Britaniyanın üzündə bir hissə hesab edir ki, Britaniyanın dəyəki maraqları Avropa Birliyində daha yaxşı qorunur, iqtisadi və s. təhlükəsizlik və s. digər maraqları. Yəni, o əks tərəfin bir balaca daha mütərəqqi deyil, daha mürtəci tərəfin nümayəndəsi kimi mənə yadda qalıbdır. İndi ola bilsin ki, düşünürəm ki, gələcəkdə
yani Britanya çıxdığı kimi nə vaxtsa gəlsəydə yenidən qayıtma perspektivi ola bilər. Eyni zamanda bilirsiniz ki, məncə Şotlandiyanın o perspektivi yox. Hətta vaxtında bu Şotlandiya şantaj eləmişdi. Yəni ki, böyle çıxmaqdan Britaniyadan ayrılmaqla bu məsələyə qarşı yəni Britaniya ümumiyyətlə daxil olması da həmişə çox belə problemli olubdu və Avropa Birliyinin özündə də özünə həmişə bir bazı fərqli qaydalardan həmişə bir bazı fərqli olubdu və çıxıbdı. Mən hesab edirəm ki, tarix həmişə təkrarlanır. Biz uzun müddətli perspektivdə baxdıqda gələcəkdə çox şey dəyişə bilər. Çünki Avropa Birliyi çox maraqlı mexanizmdir. Britaniyanın Avropa İttifaqındakı yerini iki kəlmə ilə həmişə ifadə edirlər. Splendid isolation. Yəni o heç vaxt Avropa İttifaqına qaynayıb qarışmayıb. Diqqət edin. Evrozonada olmayıb, Schengen zonasında olmayıb. Yəni xarici siyasət həmişə çox xeyli müstəqil yürüdü. Hərçənd Britaniyanın xarici siyasəti belə baxanda Rusiya-Ukrayna krizisində Avropa İttifaqının nümunə sayılacaq bir hər halda davranışı. Mən burada ancaq ümid edə bilirəm ki, kim gələcəksə Bon Johnson'dan sonra bu məsələdə qətiyyətli olacaq. Yəni Rusiya yani, qarşı. Ümid edirəm Johnson hətta istifa versə belə bu krizi bu və digər formada yaşayar. Yəni çünki məncə yəni burada şəxsi qətiyyət də ciddi rol oynayır. Çünki mühafizəkarların içərisində belə Rusiya yönümlü qruplar var. Var. İqtisadi maraqlar baxımından. Ona görə də açığı mənə Johnson itkisi belə ciddi problem kimi gələsdi. Yəni Ukraynada siyasətində qətiyyətlik nümayiş etdirilməsi. Bir məsələni daha diqqətə çatdırmaq istəyirəm. Avropa Parlamenti nüvə enerjisini, yaşıl enerji, yəni ekologiya zərər vurmayan enerji növü kimi təkrar... Qazı da zəhv. Qaz əslində şey deyil, önəmli deyil, amma nükleer enerji çox önəmlidir. Qazı zaten Rusiyadan alırlar. Rusiyada zaten onun qiymətini qaldırıb almaqda problem var. Onlar üçün vacib olan nükleer enerjidir. Bu onu göstərir ki, Avropa Rusiya ilə olan bu izolyasiyanın uzun sürəcəyini düşünür və enerji daşıyıcıların da yüksək qiymətdə belə qalmasını qarşısını almaq üçün təkrar nüvə enerjisinə doğru bir geri dönüşüm etməyinin qaçılmaz olduğunu başa düşürüm. Hətta Almanya kimi çox yaxın keçmişə qədər Rusiyanın qərbdəki ən yaxın tərəfdaşı bundan sonra Rusiya ilə münasibətlərin heç vaxt Ukrayna savaşından əvvəlki dövrlə eyni olmayacağını bəyan eləyirsə, deməli, artıq Qərbin bu siyasətində kardinal dəyişiklik prosesi başlayıb. Bu baxımdan, yəni mən düşünürəm ki, Britaniyada Boris Johnson yerinə kim gəlirsə gəlsin, hətta məncə Leyboristlər Partiyası da bundan sonraki seçkidə qalib gəlsə, mən Britaniya xarici siyasətində radikal bir dəyişiklik gözləmirəm. Təbii ki, stil olaraq siyasətçilərin özünün, hər birinin özünə məxsus stili olur. İndi Boris Johnson da Elçin bəy də çox doğru qeyd elədi ki, qeyri-standart tipli bir siyasətçi idi. Və əslində bəlkə də bilmirəm, yəni bizim cəmiyyətdə ona simpatiya bəlkə də bundan qaynaqlanır. O bir məsələn birdən-birə Kiyevdə peyda oldu. Ukraynanın ən çətin anlarında, hansı ki Kiyevdə bombalanan vaxtlar idi. Birdən-birə biz gördük ki, artıq Boris Johnson Zelenski ilə görüşür. Yəni bu baxımdan Azərbaycanda da ona bir simpatiya yaranmışdı. Eyni zamanda məncə onun müəyyən qədər qanında türk qanı olması amili də Azərbaycanda ona olan diqqətin artıran əsas amillərdən biri idi. İndi təbii ki, onun yerinə gələn siyasətçi Boris Johnson kimi ən azı hərəkətləri, tərzi fərqli olacaq. Amma mən düşünürəm ki, Britaniya xarici siyasətində ciddi bir dəyişiklik olmayacaq. Xüsusən Ukrayna istiqamətində bu şeylə bağlı siyasətdə mən dəyişiklik gözləmirəm. Silah tədarükündə. Silah tədarükü olaraq davam eləyəcək. Donbas istiqamətində Rusiya orduları az da olsa ilərləyirlər. Düzdür, Almanların o zirehli texnikası, artilleri qurğuları gəlib çatıb Ukraynaya, amma Ukraynaların yenə silaha ehtiyacı var. Britaniyada o məsələdə lider rolu oynamağa davam eləyir və eləyəcək məncə. Britaniya həm də bu ABŞ-ın bu təbii müttəfiqidir. Mən bəli, Anglo-Sakson dünyasının bəli, önəmli dövlətlərindən biri. Bəli, bəli, bu indi Kanada kimi və s. Və bu, mən ümid edirəm ki, oraya yəni Trump kimi yenə belə bir qeyri-adi personaj gəlməyəcəkdir. Və ənənəvi Britaniyanı bu siyasətini davam etdirən bir növbəti biri olacaqdır. Yəni elə bu, o baxımdan Johnson'un təsxətini davam etdirəcəkdir. Burada bir əsas məsələni də qeyd etmək lazımdır. Biz həmişə Ukraynaya münasibətdə biz Avropa və deyək ki, Amerikanın ümumi sanki strategiyanın tərkib hissələri olmadığını, parçalandığını görürük NATO tərkibində. Mən hesab edirəm ki, orada yəqin ki, NATO'nun əsas mərkəzi qüvvəsi olaraq ABŞ, mən bunu məsələ iqtisadi perspektivdən baxmaq istəyirəm. Bu məsələnin həm də ədalətli bölgüsünü təmin etməlidir. Biz həmişə Almaniyanı qınayırıq ki, məsələn, ABŞ bu yaxınlarda bilirsiniz, 800 milyon deyək ki, Ukraynaya yardımın bir deyək ki, bu artıq bu barədə müəllifi oldu, amma o bir tərəfdən
Almanya neyle yada kalıbdır? Almanya həmişə görürsünüz ki, bu məsələni çətinləşdirməkdən, 5000 dəbilqə göndərməkdən vesaire bilə. Ama artık yardım eləyir. Artık yardım eləyir. Yani ilk defa böyle bir külün şeyler. Eyni zamanda Almanya'nın burada, yani ben de aslında Almanya'ya tənqidi münasibətdəyəm bu baxımdan, sizin qeyd etdiyiniz prizmadan, ama herhalde Almanya'nın başka bir tarafı da var da. Almanya Avropa Birliği'nin əsas maliyyə mənbəyidir. Ve bugün de Ukrayna'ya en çok maddi yardım eləyən, Ukrayna'nın ayakta saxlayan güz mərkəzi kimdir? Avropa Birliği. Yani bu baxımdan Almanya'da məncə çox haqsızlıq edilir. Orada yəqin ki, digər ölkələrin də əsas səsi var ki, Almanya'nın yəni üstəlik. Şübhəsiz, amma yəni burada Almanya'nın hər halda iradəsi mühüm rol oynayır. Sadəcə mən bu Yezid'in də deyək ki, bu vəkili rolunda onun da argumentini çatdırmaq istəyirəm ki, bu Yezid, yəni bu Almanya deyək də, bu bunlar yəni Rusiyaya yaxın ölkələr və Rusiya iqtisadiyyatına daha çox inteqrasiya etmişdilər və bu müharibədən onlar iqtisadi baxımdan daha çox itirirlər. Yəni baxmayaraq ki, ABŞ 800 milyon bir müharibəyə birbaşa yardım edir, Ukraynadakı yardım, müharibəyə yardım edir. Biz məsələyə sırf büdcədən olan, deyək ki, bu transferlər kimi şəklində yox, iqtisadiyyatların nə qədər itirməsi, qazanması və itirməsi fonuna baxsaq, təbii ki, bu Rusiyaya yaxın yerləşən iqtisadiyyatlar daha böyük məbləğlər itiriblər. Və bundan bu məbləğ 800 milyondan da hətta bir tərtib yuxarıdır. Yəni o baxımdan baxsaq, bu adam, bunların da bu məsələyə töhfəsi bundan ibarətdir. Elə alyansa qoşulmaqla. Və mən hesab edirəm ki, yəni ABŞ bu NATO-nun əsas mərkəzi qüvvəsi olaraq həmişə gələcəkdə həm də daxildə ədalətli bölüşməni təmin etmək üçün bunu da nəzərə almalıdır. Yəni nəzərə almalıdır ki, baxın, elə bunlar alyansa qoşulmaqla artıq itirirlər, iqtisadiyyat itirir. Ona görə mənim burada payım daha çox olmalıdır. Və onlar da eyni qədər proporsional. Yeri gəlmişkən iyun ayında Amerikadan Avropaya ixrac olunan qazın miqdarı Rusiyadan alınan qazı üstələyib. Bu da birinci dəfədir baş verir və bu da onu göstərir ki, bu krizdən bir növ faydalanan tərəf daha çox Amerikadır. Və ABŞ həm də neft ixracı, Avropaya neft ixracı baxımından faydalanır, Avropanın öz ətrafında birləşdirir. Bəli. Həm də iqtisadi baxımından faydalanır, Rusiyanı enerji bazarına sıxışdıraraq özü onun boşluğunu tutmaq istiqamətində siyasət yeridir. Yəni əslində, yəni qoca Baydenin siyasəti çox məncə ağıllı bir siyasətdir və o da uğurlu nəticələr verməkdədir. Vallahi qoca Baydenin siyasəti Putinin siyasətidir. Bu hər halda Putin müharibəni başlatmasaydı qoca Bayden bunları eləyə bilərdi. Qoca Bayden təbii ki məqsəd faydalanır. Satışı artırmaq deyil, amma yəni tərəflərin itkilərini də nəzərə almaq lazımdır və mən düşünürəm ki gələcəkdə müharibəyə yardımı da kim ki qazanan tərəf daha çox yardım etməlidir, itirən tərəf nisbətən az etməlidir. Həmin proporsiyalar gözlənilməlidir. Yəni gəlmişdən bir neçə gün əvvəl Ukraynanın bərpası məsələlərinə həsr olunan ilk beynəlxalq konfrans keçirildi və orada artıq bərpa prosesinin ümumi prinsipləri müəyyən olundu və gözlənilir ki, Ukrayna iqtisadiyyatı üçün müharibədən sonra hardasa bir 750 milyard dollar həcmində bir yardım ayrılacaq. Bu da çox nəhəng məbləğdir. Yəni mən əslində Ukraynanın müharibədən sonrakı inkişaf perspektivləri baxımından çox nikbinəm. Yəni mən Ukraynanın çox qısa müddətdə bərpa olmağa başlayacağını və bu ayrılan pulların da Ukraynanın dağılmış iqtisadiyyatının sürətlə bərpasında ciddi rol oynayacağını düşünürəm və ola bilsin ki, hətta bizim o Rusiyadakı miqrantlarımız da Ukraynaya axın eləsinlər. Yəni orada tikinti prosesləri başlayacaq, çox geniş və orada məncə bizim insanlarımız üçün də, ən azı Rusiyada çalışanlar üçün yeni fürsətlər yaranacaq. Siz deyim, şansı gedərik. İnşallah. Bugünkü veriliş başa çatdı. Hər kəsə çox təşəkkür edirik. Növbəti verilişlərimizdə yenə həm Azərbaycanda, həm də dünyadakı aktual məsələləri müzakirə edəcəyik.